Salam, hər vaxtınız xeyir, gözəl Azərbaycan xalqı. Mən Maksud Mahmudov, həmişə kimi sizin qarşınızdayım. Bu günləri mən həmişə adətən səhərə yaxın videolar çəkib verirəm. Bu gün indi belə tez efirə çıxmağımın səbəbi. Deməli, bugün ayın 29-u, deməli, Moskvanın Lubirina deyilən bir yerində Azərbaycanlı iş adamına məxsus böyük bir 3 mərtəbəli, bu dəqiqə videonu mənə atıblar, 2 hissədən ibarətdir, göndərəcəm isə. Azərbaycanlı iş adamına məxsus böyük bir restoranını, deyərdim ki, ermənilər, əvvəl baxın videoya. Deməli, ermənilər günün gün orta çağırıb, benzin töküb, damından, qonşu binadan, bizə aydın olub, qonşu binadan töküb, bizim həmiyyəlimizin 3 mərtəbəli Lubrinada deyilən adı Duşes tanınmış restoranlardan biri. Bu restoranı küllə deyilək külə döndəriblər. Polad Bülbüloğlu Moskvanın Azərbaycandakı səfiri səhniyə atdan çıxıb denirəcən ilə meydan döylü. Birini də göstərəcəm. İndi bunu da indi bu dəqiqə atlar ilə. Buyurun əzləyicilər. Görün bizim həmiyyəlimizin Moskvanın düz tanınmış restoranı Duşes. Duşes restoranını erməni köpək uşaqları yandırıb nə günə qoydular. Bugünkü gün Moskva mətbuatı bütün saytlarında bu restoranın deyəlik külə çevirdilər də, külə çevirilməyindən danışılır. Mənim bəyək sözüm yarımçıq qaldı. Azərbaycanın Moskvadakı səfiri Polad Bülbüloğlu. Hay Fatondan. Polad Rusoğlu. Niyə həmyerlilərimizi tərəfində durmursan ki, bir vaxtlar ermənilər həmyerlilərimizə hücum elədilər, ağzıva su aldın. İndi də o boyda tanınmış Moskvanın mərkəzində Lubrina deyilən yerdə restoranını yandırıb külə çevirirlər. Niyə Moskvanın xarici İşlər Nazirinə müraciət eləmişsən? Nə vaxta kimi bizim azərbaycanlıları Moskvanın amonu bazarlarda tapdalayıb döyəcəklər? Biri var idi bəlkə də əzləcək, Şərbakov var idi bir dənə, öldürmüşdü, gələ atdılar bir həmiyyəlimizin üstünə qolunla belə götürüb meşədə tutub, ağzına təpiyi vurub gətirmişdilər gələ bir Moskvanın daxili işlər nazirinə. Nə elədin Polad Bülbüloğlu? Cinayət edib qoy cəzasını çəksin. Onun ağzına niyə təpiylə meşədə vurubdular? Sən haçan bizim Azərbaycan xalqının tərəfində durmuşsan? Heç vaxt. Üzümü tuturam Azərbaycandakı bizim bu yaxınlarda hamımız eşitdik ki, belə bir qərar çıxartdılar. Kim ki erməni əsirliyinə qarşı artıq əsir hərəkət edibsə, səhv eləmirəmsə 3-4 nəfərə cinayət işi qaldırdılar. Bu günləri Azərbaycanlı əsrinin meydini diyanıb, yandıra-yandıra çəkib nümayiş elətdirdilər Moskvada. Amma, Moskvada üzr istəyirəm, Ermənistanda. Amma həmin əskərlərə heç nə eləmədilər. Biz ancaq öyrənmişik, başqasının bir yerini deyərdim indi də. Xeyr ola, ermənilər bizim erməninin nəşini tutub, o vaxt faşizmdə, faşistlərin dövründə adamları canlı qazla yandırırlar. Həmin nəşini yandırırlar, onlara heç deyiləmirlər. Bizimki əlində ermənin bir dənə şilaf elə qulağını kəsib, ermənin qulağı kəsiləsib də. Dədəbabadan ermənin qulağı kəsib gətiriblər, laf kəsib eləyib. Nə var, nə var ki, bir-iki dənə video göstərdi, ermənin başına qapaz vururlar, burada o dəqiqə cinayət işi qaldırdınız ki, mən nə bilim, bu hansı konvensiya uyğun döyür, erməni üstə izdivac edirlər. Görün indi, bax, bizim meydimizi bugün 29-u dekabrda qaz yandıralarla yandırırlar, siz hələ də susursunuz. Yalandan gəl notaya, not vermək lazımdır elə, onların əsrlərini vapşə sağa bıraxmaq lazımdır. Bura gəlib orada dəyişib yenə tözlər üstümüzə qayıdıb gələcəklərdə, yoxsa burada çay verin, bir arvada tutduz, paxlava, dolma verdiniz, mən nə bilim, bu bizlərə isti qeyiblər qeyindirin. Baxın, həmin bugünkü gün Moskvanın, ucə başlayıblar, mərkəzindəki yanan restorana və heç olmasa özünüz bir oturun, fikirləşin ki, ay Azərbaycan hakimiyyəti, ay Polad Bülbülü, Allah rəhmət eləsin, Polad Çakqalıviç, Azərbaycanlara dəstək ol. Bütün Rusiyanın, sən Rusiyanın
Azərbaycanlının səfirliyi isə heç vaxtsanız Azərbaycana bir dərdinə əlac olmamısa. Bu boyda Dağıstanın küçələrində aylarla yatdı. Dağıstanlılar gəldilər, ruslar tapdaladılar o sərhədə keçmək Azərbaycanlıları. Sən neynədin? Heç zat. Sən ancaq atlan səhniyə çıxıb öz vüqdanlardansan. Sağ olun əzizləyicilər.